Mən Ağacivə sədrinin müavini biriydim. Elə də yazmışam. Əvvəlcə elanda elə yazmışdım ki, Ağacivə sədrinin müavini sahib Kərimlə, amma sonra məlum oldu ki, sahib Kərimlə Ağacivə sədrinin müavini deyilmiş, heç Sıravi cəfəçiymiş. Yenə də şərtlərdən elə çıxıb ki, heç deyilsən cəfəçi ilə deyil. Hər halda indi müzakirə eləyəcəyik. Mənim özüm üçün də çox maraqlıdır. Bugünkü qonağımız sahib Kərimlidir. Sahib bəy, xoş gəlirsiniz. Elə suallar həm də mənim fikirlərimi bir çoxu əvəz eləyir. Elə onunla da başlayıq. Vüqar Qurqanlı deyir ki, nə var, nə yox. Həzi bəy soruşur ki, nə vaxtandır görsən bir, nə tərdir, çox nigarana. Hər şey yaxşıdır. Biliklərimin üzərinə biliklər gətirirəm. Siyasət nədir? Cəmiyyət. Proseslərdən biraz aralanmışam, kənddəyəm, kiçik kənddir, 1000 nəfərdən biraz artıq əhalisi var. Fərqli-fərqli... Şəkidə? Bəli, fərqli-fərqli insanlar var. İnsanların istəyini öyrənirəm, nə düşünürlər öyrənirəm, nə tələb edirlər, dövlət necə baxırlar, hakimiyyət necə olmalıdır, cəmiyyət necə olmalıdır, xarici xəbərlər izləyirlər. Özlərinə məxsus təhlil edirlər. Mən onlardan yanaşmaları öyrənirəm. Birə-bir insanın problemini görürəm. Azərbaycan iqtisadiyyatının inkişafı üçün prioritet sahə elan olunan kənd təsərrüfatı və turizm regionlar üçün daha çox nəzərdə tutulmuş bir sahədir. Kənd təsərrüfatı ilə bağlı insanlar, əhalin, kənddə yaşayan əhali nə düşünür, tələbləri nədir, necə fermer təsərrüfatları qurula bilər, öyrənirəm. Yəni, bir siyasətçi öyrəndikcə, oxuduqca, fərqli çevrələri tanıdıqca daha çox ağıllanır, öyrənir, cəmiyyəti bilir. Bu mənada hər şey yaxşıdır. Bu biraz belə bənzətmə qüsurlu ola bilər, amma bu siz kələkə çəkilmiş kimsə, yoxsa necə? Təbii ki, ruh hali də var, yəni bilirsiniz, qərb rasionallığı, tamam, mövzulara yəqin ki, suallar içində gələcək, amma biz şərqi, yəni da bir ruhaniyyət var, ruh hali var, yəni elə sosioloqların işi, hər bir siyasətçinin yanında çox güclü bir sosioloq olmalıdır. Sosioloqların işi cəmiyyəti öyrənməlidir. Çünki mesajlar aydın olmalıdır. Sonunda cəmiyyətlə işləyərsən, bu cəmiyyəti inkişaf elətdirməyi düşünürsən və ya bunun lideri olmalı düşünürsən. Ona görə bu cəmiyyəti öyrənməlisən. Nə düşünür tələbləri, nədir həssasiyyəti, nədir, nə istəyir münasibəti, siyasi şəxsiyyətlərə, siyasi prosesə. Kəndə və kələkə getməyin o biri başına var da, incidilmiş, küsmüş, dışlanmış adam gedir adət. Təbii ki, bu tərəfi də var, elə ruhaniyyətin içində bir əzab var da, yəni bir, bəlkə də bir sürgün də hesab oluna bilər bütün mənalarda. Amma hesab edirəm ki, bütün sürgünlərin möhtəşəm geri dönüşü var. Maraqlıdır. Mustafayev Xəlil soruşur ki, Sahib bəy elə bir siyasətdən çəkilib, biznes fəaliyyətinə yönəlib. Təbii ki, mən sualları əsasən biz ümumiləşdirək, mən təklif edirəm. Sizin ən əvvəl xüsusi qeyd eləmək istəyirəm. Siz nə var, nə yoxdan başladınız. Ona fürsət tapmadım. Çox cəsarətli yeniliklər edirsiniz. Yəni, azad medianın elementləri bol olan, özündə də azadlıq hissi üst səviyyədə olan, ona qarşı bəzən açılımlar eləyəndə, qeyri-populyar fəaliyyətlər göstərəndə və ya ifadələr səslənəndə polemikaya girib onu çox mədəni, kübarcasına bu polemikanı uda bilən bir potensialınız da var. Ona görə bu layihə də çox uğurlu layihədir. Adı da xoşdur. Təşəkkür edirəm. Qazan. Və sizə də təşəkkür edirəm. Siyasətə bir qayıdışımı təbii ki, bir formada nəzərdə tutmuşdum ki, müəyyən fasilə götürürəm, yenidən qayıdacağım. Qayıdarkən daha çox ruh halimə, bir də rasional baxışıma uyğun gələn elə qaynar qazandan ona görə çox şey ola bilər. Bir dəfəli üzərinə xətt çəkmək üçün mən xüsusi təşəbbüs sizlə xahiş edəyim. Bir neçə dəfə xahiş edəyim. Bəli ki, mən də o qazanda qaynamaq istəyirəm. Siyasətçinin işi nədir ki, potensialını göstərməlidir cəmiyyətə. Zatən biz nə zaman inkişaf edəcəyik bu?
fikir pluralizmi, fərqli baxışlar, fərqli ilişkilər olacaq, fərqli təşriflər olacaq, ictimai müzakirə olacaq, süzgəçdən keçəcək. Tamam, mən də bir qazanda bu resursdur, bu resursu yaratmışsınız, sizə təşəkkür. Mən bu resursdan istifadə edib gəlib nə dərəcədə qaynadığımı, nə dərəcəyə qədər bişdiyimi, təbii ki, göstərmək bir siyasətçi kimi mənim doğal haqqımdır. Mən elə başa düşdüm ki, siz siyasətə qayıdırsınız. Nərə də hesab oluna bilər. Xoş gəlirsiniz. Təşəkkür. Kamal Zeynalı burada elə onu təxmin edib ki, Qazan qaynayacaq. Bakıxan Qərbli deyir ki, şəxsən mənim üçün çox maraqlı olacaq. Və Bakıxan Qərbli sizi tanıyan adam deyirsə və deyir ki, görək, əslində mən Sahib bəyə veriləcək sualları da təxmin edirəm. Onun verəcəyi cavabları da bilirəm. Çünki tez-tez görüşüb söhbətləşmək imkanımız var. Amma bir məsələ məni düşündürür. Qaynar Qazana verəcəyi cavablar mənimlə olan söhbətlərdəki cavablarla uyğun gələcək. 99%. Kimdir bu Başxan Qərbli? Başxan Qərbli bizim çox əski dostumuzdur. Ona görə mən bu sualları qısa-qısa indi keçəcəm. Mən təşrif eləyirəm ki, biz bir ən əvvəl niyə mən biraz iddialı görünürəm. Bəzən dostların suallarında mən izləmişəm. Görürsünüz də məsələn, niyə iddia qoyursan, niyə birinciliyə çalışırsan, bu sənin haqqın ola bilməz. Yəni, bir başaqlayıcı, elə bir şeylər var. Bunlara kompleks yanaşmaq üçün elə Bakıxan Qərbliyə sualı, Bakıxan bəy bizim dostumuzdur, Müsavat Partiyasının Şəkil Təşkilatının sədridir. Deməli, Bakıxan bəyindən başlayaraq, əslində mən siyasətə haradan gəlmişəm, elə oradan başlayayım. Bizim o sualların böyük əksəriyyətini mən çalışacağım o işin içində ümumiləşdirəm. Siyasətə mən gələndə 15-16 yaşım var idi. İddialı danışıram. Məsələn, bizim kənd bütövlükdə kənd siyasi prosesinin içində daxil olmuşdur. Kənddir? Şəki rayonunun Bideyiz kəndi. Bideyiz. Bəli. Hal-hazırda da bizim kənddə ciddi siyasi polemika mədəniyyəti var. Məsələn, bizim yapçılar da digər yapçılara bənzəməz. Kifayət qədər siyasi polemikaya hazır, məsələn, jurnalistlər üçün maraqlı ola bilər, məsələn, bizim çayxana belə siyasi səviyyəli siyasi söhbətlər gedir ki, bizdə bir hərəkat var idi o zaman. Mən məsələn, uşaq ikən o prosesə qoşulur, mən də komsomol olmuşam, bunu da bu arada etiraf edeyim. Məsələn, mən təşkil edib 26-ların məktəbdə şəkilini gecə ilə yandırdıq. Sonra da gecə ilə məktəbin qapısında bu şahidləri var, yəni burada Facebook var, bizim kəndin səhifəsi var, bizim kənddən çoxlu sayda orada Facebookda bu dəqiqə fəal uşaqlar var, onlar hətta sizin proqrama da baxırlar, daimi baxanları var. Yəni burada hər dediyim ifadənin şahidləri var, kimsə üzərinə, o məsuliyyət üzərində hiss eləyirəm ki, üzərinə gedə bilər. Mən 16 yaşımda prosesə gələndə bizim məsələn o komsomol məsələsində bizi büroda, Şəkidə, şəhərin özündə məsələmizi qoydular. O zaman mən bir pafoslu orada çıxış, public baroza, o zaman institutə gedəndə xarakteristikada təhlükəsi var idi. Bu şeyləri biz kolxoz ayırmışıq cəbhəçilər, kəndin ortasında park salmışıq. Biz o proseslərin içində Qüdrət Əbdüsəlimzadə rəhmətlik 90-cı ildə gəlmişdi bizim kəndə bu deputatlığa namizəd üçün. Orada o zaman kəndlər birləşib bir namizəd elan edirdi. Qonşu kənddən başqa namizəd var idi. Mən bir siyasi prosesi içində bir 16 yaşımdan, məsələn Rəhim Qaziyev Lefortovadan çıxandan sonra bizim kəndə gəlmişdi. Məsələn, gəlib. Mən dinləmişəm, proseslərin içində olmuşam. Yəni, lap yeni yetməliyimdən siyasi proseslərin. Bax, bu Bakıxan Qərbli dostumuz da o zaman bizim qonşu kəndin cəbhəsi idi. Biz, məsələn, Qüdrət Əbdüsəlimzadənin çiynimizdə keçirdik ziyalını. Orada bir ziyalıya baskı var idi. Məsələn, adam iqtisadiyyat elmi tədqiqat sahəsi ilə məşğul idi, bu sahədə işləyirdi. Məsələn, adamlar ona hücum eləyirdi, məsələn, qarşı tərəf. Sən iqtisadi narkozda bir rüşvət bürüyübdür, sən gəlmişsən buradan alternativ olmursan, belə qara gürüm yanaşmada var idi, ziyalı yanaşmada var idi, bizim müqayisə imkanlarımız var idi, öyrəyən idi. Yəni, mən siyasətə təsadüfən gəlməmişəm, mən sonra siyasi proseslərdə həmən bu Bakıxan Qərbli bəy, təbii ki, illərin biz o polemikalar iştirak eləmişik, gəlmişik, getmişik. Mən rayondan ciddi əlaqələrim sonradan bərpa olundu. Təbii ki, oxumağa gəldikdən sonra rayondan əlaqələrimiz kəsildi və
Məlum 2000-ci il hadisələri, Xalq Cəbhəsinin parçalanma prosesi. Mən o zaman 98-ci ildə biz Gənc Demokratlar Hərəkatını yaratmışdıq. Cəbhənin, axı cəbhənin bazasında Xaqan 33-də bizim ciddi gənclər təşkilatımız var idi. Və o zaman 2000-ci ildə axı cəbhə parçalanarkən təbii ki, o proseslərdə müəyyən gənclər təşkilatında mənim də rolum oldu, konferans, biz məlum o zaman klassiklərlə bizim bir orada qarşı durmamız oldu. Mən konferansda təşkilat komitəsinin sədri oldum, Fəz bəy Kərəkidə idi və o zaman bizi nəzər nöqtəsinə dəvət elədilər, ciddi işlər, hadisələr, proseslər olurdu və Fəz bəy Kələkidən dönəndə, məsələn, suallardan biri mənə bu idi ki, siz məsələn bəyə qarşı çıxdınız da, əslində o zaman Xalq Cəbhəsində Gənclər Komitəsi əsasən deyək ki, o zamanın təbiri ilə desək, klassiklərə yaxın qrupda Zahir Bəycil falan. Biz orada konferansda məsələn udduq, orada ciddi qarşı durma oldu. Əslində bu mediaya, cəmiyyətə Əli Kəriminin Əbül Fəzil Cibəy üzərində gənclər sahəsindəki qələbəsi kimi təqdim olundu və s. bu cür baskı ların qarşısında Əbül Fəz bəy Türkiyədən müayinədən geri qayıdanda Xəqani 33-də biz də Gəncik dayanmışıq və düşdüm maşından gəldi, yaxınlaşdı. Birinci mənlə görüşdü və tutdu belə sinəsinə çəkdi. Əbül Fəz bəy. Yəni ki, adam o dəqiqə mənə mesaj verdi ki, birdən içində bir narahatçılıq olar, sən mənə qarşı çıxmışsan, yox, yəni mən işıq gördüm, budur liderlik, qorxmayacaqsan, heç nədən qorxmayacaqsan, fərqli fikir olsun, hər şey olsun. Biz Əbfəz bəylə bağlı təbii ki, yəqin ki, sualların içində nələsi olacaq, biz yenidən gələcək, amma birdən-birə təşkilat Şəkidə bütövlükdə Əli Məsimli də bilirsiniz qarşı tərəfdə idi. Bütövlükdə rayon şöbəsi keçdi, deyək ki, Əli Kərimin tərəfi. Xeyr. Klassik Xalq Cəbhəsinə tərəf. Əli Məsimli o zaman KHCP-də idi. Və o zaman da parlament seçkilərdi. Əli bəy çağırdı məni, dedi ki, sən Şəkidənsən, O zaman da Bakıda mən paralel olaraq, yəni işim var idi, siyasətdə həmişə paralel olaraq, orada biznesdən bağlı məsələnin üzərindən keçdik. Mən həmişə paralel olaraq biznesdən məşğulum ki, siyasətdən daha çox qabağa gedim, bütün hər şey siyasətdə yoxdur. Məsələn, mətbuaya işlətmişəm, məsələn, telefon tükanlarım olub, biznesim olub, bunu reklam çarxı var regional televiziyada, bu gedib, məsələn, Mingəçevir şəhərində. Mingəçevirdə var ki. Hələ 2005-ci ildən sahib Emir Cəfərli yazır, özünün Mingəçevirdə biznesini qurmuşdur. Təbii, mən zaten o xronologiya bunların hamısına deyinə gələcəm. 2000-ci ildə Əli bəy çağırdı və dedi ki, Şəkidə təşkilat bütövlükdə gedib, parlament seçkilərdir, biz dairə seçki komissiyasına təqdim eləməyə adam tapırıq, sən bu prosesi üzərəyə götürməlisən. Və mən Şəkidə təbii ki, mümkün əlaqələrə keçdim. Belə iddia olun ki, o zaman Şəkidə çox ciddi bir müxalifət strukturu var idi. Yəni, Müsavat Partiyası çox güclü idi. Güclü Klassik Xalq Cəbhəsi Partiyası var idi, yəni onlar keçmişlər o tərəfə. Çox güclü Bozqurt təşkilatı var idi. Fəal uşaqlar var idi. Orada ciddi təşkilatlanma var idi. Vəhdət Partiyası var idi, məsələn. O zaman bir əmək partiyası yaranmağa cəhd olunmuşdu. Məsələn, Bakıda yaranıb qutaranmırdı, Şəkidə çox ciddi təşkilatlanmışdı. Ciddi siyasiləşmə var idi və məlum 2000 hadisələri, Şəki hadisələri bunun nəticəsi olaraq sonunda parlament seçkilərindən sonra baş verdi, xatırlayırsınızsa. Evet. Və bu zamanda mən əlaqə yaratdım və dedilər ki, ümumiyyətlə bu Şəkidə də indi biz orada mərkəzdə yaxşı bir atel tikiblər, Şəki atel, orada müxalifətin çayxanası və qərargahları var idi sıralama rayonun mərkəzi. Çayxana çox uzun idi. Təsəvvür edin ki, o çayxanada məsələn 150-200 adam birdən çay içirdi və onların böyük əksəriyyəti müxalifətçilər. Kətlərdə ciddi təşkilatlanma var idi. İcra başçısı o zaman gəlirdi bəzən qəsdən, Əşrəf Məmmədov var idi, yerli adam idi o da. Qəsdən o çayxanada o stollar ki, belə yayılmışdı, ortadan kesildi.
orada məsələn bəzən mübahisə olur, şey durmaq lazım deyil. Belə qarşı durma orada. Ya kimsə durub görüşsəydi orada polemik olurdu. Müxtəlif şeylər çox. Onlar elə belə pis adam olmuyor ha mən biləyəm. Çünki bir dəfə redaksiya gəlmişdi bizə. Mən ümumiyyətlə belə adamları belə pis yaxşıya da bölmək bu şeydən bağlı bir məsələ deyirəm ki, hərəkətə qarşı sərt belə baskıcı olmayıb deyəsən. Ümumi prosesdə yəni o zaman bu sistem problemidir. Bizdə bu cür şeylər məsələlərin kökündə sistem problemi dayanır. Yəni mən ona görə biraz bu şəxsiyyətlərin, ayrı-ayrı adamları xarakteristik eləmək bunlar məsələlərdən yayınıram. Niyə? Çünki hesab eləmirəm ki, Danimarkada deyək ki, rüşvət almayan məmur əxlaq baxımından bizim rüşvət alan hacı məmurdan daha çox əxlaqlıdır, yaxşı adamdır və ya nədir? Yox, bizim hacı məmur yeri gəlsə qohumuna, qardaşına yardım eləyir, kömək eləyir, bir mehriban əli var, bir mərhəmət əli var. Amma onda mərhəmət anlayışı o qədər inanmıram ki, bundan çox olsun. Amma o almır, bu alır. Buna görə alıb-almamaq vətəndaşın fərdi əxlaqına bağlı məsələ deyil. Sistem qoymamalıdır. Yəni, almaq istəsə belə, almaq üçün imkanlar məhdud olmalıdır. Sistem onu kilitləməlidir. Buna inandığım üçün insan faktoruna biraz orada şey qoyuram. Bu mərhələdə Şəkidə gəlib mənim, həmən o çayxanada deməyim ki, yəni bunun şahidləri var, Şəkidən də kifayət qədər fəal uşaqları var. Deməyim ki, mən Əli Kərimlinin təmsilçisiyəm və mənim vurulma təhlükəm var. Bunu mənə açıq dedilər. Elə orada, elə mi? Bəli, bəli, bəli. Necə ki, bu hadisə sonra oldu. Bütün bunlara baxmayaraq, mən o zaman əlaqələrim çeşidlidir, yəni mən dayanmıram. Müxtəlif təbəqələrindən, ocaq cəmiyyəti var idi. Sabir Yanardağ, Şamil Salih, Elmədin Əlibəyzadə, onlar Şəkə tez-tez gələrdi, Şəkədə də ciddi təşkilat var idi, Nəsib müəllim, Muxtarov, xatırlayarsınız siz o adamları. Onun vaxtaşırı bəzən oxumağa zaman çatmır, amma Sabir Yanardağın yanına gedib bir-iki sual verib. Elə o tarix kimi bir şey, canlı tarix. Bəli, bəli, bəli. Yəni zamanı bəzən bu cür şəxsiyyətlərlə, insanlarla, faydalı insanlar, onlara faydalı insanlar deyirəm. Yəni onlarla kompensasiya eləmək olur, onların əməyini biraz da. İstismar sayılmır əslində faydalı məsələdir cəmiyyət üçün. Və əlaqə yaratdım həmən ocaq cəmiyyəti ilə mən gəlirəm, siyasi proseslərə ardıcıl gəlirəm, yəni istəmirəm qırılma olsun. Bir çox suallara, nə qədər suallardakı ironiya, suallardakı aşağılama, ən əvvəl elə bunu mən ümumi cavab verməliyəm əslində. Bəzi suallar yox olacaq, yəni sual olaraq qalacaq. İddianın haqlılığını ortaya qoymaq. Mən ictimai hesabat verirəm əslində, hesabatımı tamam verməliyəm, bitkin verməliyəm, açıq yer qalmamalıdır. Sizin də veriliş çox profesionaldır, siz də çox profesionalsınız. Bu məsələ də çox həssasdır, ona görə biraz demirəm, biraz yenilik eləyək, mən biraz bu məsələləri kompleks gedib. Mən həmin ocaq cəmiyyəti ilə müraciət elədim onlara ki, mənə bir adam verin, mən Şəkidə dairə komissiyasını təqdim eləyə bilim. Hətta adam belə yoxdur. Yoxdur. Bir özünüz də, hə. Mən də Nəsimi rayonunda qeyd etdim, Bakıda. Şəkinə mənim əlaqəm kəsilibdir 93-dən. İndi 2000-ci ildir. Həm də mən yeni yetmən orada bizim kətdə olub siyasi proseslərdə, bu artıq rayon mərkəzidir. Və onlar mənə bir adamı təqdim elədilər, həmən təbii ki, klasik xalq səfəsi partiyası bu zaman dairə komissiyasına adam verməklə bağlı hüquqi tərəf mənsubu o zamankı mübahisələri xatırlayırsınız. Və burada ciddi qarşıdurma, bunu kim təqdim eləyib, adım müəyyənləşib, indi mənə xəbər gəlir ki, hamı bir deyizdir, sahibi axtarır. Kimdir o? Kimi veribdir? O niyə verib? O kimdir versin? Sən bura gəlmə. Mən o çox cəsarətli avtobusda oturdum. Buradan sənədləri götürdüm bizim partiya qərargahından. Mən orada əsasən gənclər işi ilə məşğul idim partiyada. Bütün rayon təşkilatından bağlı, seçki prosesindən bağlı, dairə komissiyasından verilən sənədlər falan. Və getdim həmən çayxanaya yaxınlaşdım və təsəvvür edin ki, yəni bilən kimi, burada çoxlu şahidlər var, bilən kimi bir 7-8 stol ayağa qalxdı,
Və sonradan dostlaşdıq. Bizdə İlham bəy var. O zaman o klassik Xalq Cəbhəsi Partiyasında Cəbhə hökumətində icra başçısı müavin olmuşdu. Məsələn, o tamamən vurmağa. Elə bu an bizim indi bizim sonradan rayon təşkilatının sədri oldu. Çox təəssüf ki, onu məndən qarşı-qarşıya qoydular. Buna da getdilər. Bozqurt təşkilatının sədri Əl Abdullayev var. Bizim dostumuz. Və Bozqurtlar ortaya girdi. Yəni orada Bozqurtlarda çox güclü təşkilatdır, Müsavat da güclü təşkilatdır, Klassik Xalq Cəbhəsi Partiyası da güclü təşkilatdır. Orada təsəvvür edin ki, açıq-aşkar göründü ki, məsələn, müsavatçılar oturublar, müşahidə edirlər. Onlarda da kifayət qədər aqressiya, sonradan hamısından dostlaşdım. Bir də bizim Bakıxan bəy, o mənə əvvəldən tanıyırdı kətdən. Və təsəvvür edin ki, davanı zor güclə yatırdılar. Mən bu insanlara dedim ki, kişilər. Biz müxalifətik, yox, sizin partiya Əli Kərimli hökumət adamıdır, siz hamınız satqınsınız, sizə bu mübarizədə yer yoxdur, siz bu milləti satmışsınız, sən dairəyə kimi vermişsən. Dedim, qardaş, dairəyə birinə vermişəm, ikisi boşdur. Bütün də məntəqələr boşdur, üç dairə. İndi mən sizə sübut eləməkdən itərək ki, mən müxalifətəm. Bax, burada eləyirəm. Bizim heç kimimiz yoxdur. Siz o namizətlərin hamısını təqdim edin bizə. Eyni vaxtda bir 20 stoldan sual cəhərdir ki, deyərsən, eləməzsən. Şəkildir də. Dedim ki, deyərəm də, eləyərəm də. Verin adamlarınızın hamısını. Şey yaradım, təşkilat. Bu səfər AMEP də qoşuldu. AMEP də onda kifayət edəcək təşkilat idi o zaman. AMEP-in, Bozqurdun, Müsavatın və KHCP-nin arasında 4 dairəni təsəvvür edin. Bütün, o zaman ciddi təşkilat var, problem yoxdur. Bütün məntəqələrində Xalq Cəbhəsində əsaslı yeri vardır. Bilirsiniz, bəzi məntəqələrdə 2 yer, bəzi məntəqələrdə 1 yer. Bütün yerləri biz paylaşdırandan sonra mən tədricən onlarla başladım dostlaşmağa. Dedim, bəli, burada təşkilat qurulacaq. Burada Əli Kərimlinin partiyasının da yerli strukturu yaranacaq. Siz buna aqressiya ilə yanaşmamalısınız. Biz də insiziyalı insanları tapacağıq, biz də çalışacağıq, təşkilatlanaq. Bu bəla olmalıdır. Bax, tutaq ki, hesab eləyirsiniz, Əli Kərimli hökumətə satılıb, hökumət adamıdır. Bütün hallarda Yeni Azərbaycan Partiyasının burada siyasi fəaliyyəti yoxdur mu? Bizim də Xalq Cəbhəsində siyasi fəaliyyəti olacaq. Və mən təşkilatlandırmağa başladım. Təsəvvür edin, o zaman da ciddi biznes gəlirlərim var idi, mətbə işi görürdü, o zaman mətbə işi yenilik idi. Mən o pulu Şəkinin o dərələrinə, dağlarına xaçladım. Yəni bunun şahidləri var. Mən cibimdən qərargah tuturdum, qərargahın ofis pulunu verirdim, mən cibimdən partiya sədrinə, şu yerli şöbə sədrinə əmək haqqı verirdim. Mən dairə komissiyasında olan adamlara, partiyada 3-3 adama 2 dəfə mobil telefon alıb vermişəm. O zaman mobil telefon bir xəyal kimi bir şey idi. 400-500 dollar idi, 700 dollar idi. Sony Ericsson var idi, uzun. Bunun şahidləri var yəni. Mən o zaman bütün cibimin pulu ilə, bütün kətlərdə bizdə ciddi strukdur. Mən bir qohumun yerli şöbənin sədri oldu, keçmiş raykom işçisi idi, raykomda təlimatlı işləmişdi. Ciddi təşkilatlanma ilə biz orada struktur qurduq və təsəvvür eləyin ki, məsələn, biz Şəkidə 20 yanvarda Şəhidlər Xiyabanını yürüyüş eləyərkən Müsavat partiyası bir kolondan, Bozqurt partiyası bir kolondan, Klassik Xalq Cəbhəsi partiyası bir kolondan və Azərbaycan Xalq Cəbhəsi partiyası da bir kolondan gedirdi. Və Azərbaycan Xalq Cəbhəsi partiyasının kolonu Müsavat partiyasının və deyək ki, olmasa da müqayisə Bozqurt partiyasından, yəni müqayisə olunurdu, AMİP-lə müqayisə olunurdu. Biz qısa müddətdə o təşkilatı qurduq, ciddi təşkilatlandıq. Orada mən ali məclis üzvü oldum. Yenə mən, yəni, biznesdə olurlar, siyasətdə, yəni, biraz, məsələn, mitinqlər, 2003-ün mitinqlərdir, yəni, Şəkidə. Siz AXCP-nin müəyyən bir mövqeyə həm özünüzün deyilsə çalışmanızdan, həm də cibinizin pulundan gətirdiniz. Yerli şöbəni, amma sonra... Cəbhənin də bir Şək şöbəsindən gelir, yəni. Bəli, bəli, bəli.
2003-cü ildə məlum bilirsiniz prezident seçkiləri, məsələn Etibar Məmmədovun Şəkidəki mitinqi çox əzəmətli oldu. Baxmayaraq ki, bütün rəis orqanlarında Səbəy öndə idi. Şəkidə də təbii ki, səs vermənə Səbəyin qalib gələcəyi öngörülürdü. Amma bütün bunlara baxmayaraq biz məsələn orada elə də oldu təbii ki, Səbəy o seçkilərdə qalib gəldi. Amma daha əzəmətli bir miting orada keçirə bildik çox. Maraqlı mitingin aparıcısı da. Onda da siz Etibar Məmmədov dəstəkləyirdiniz da əlkəli. Yəni partiya o zaman xatırlayırsınız da məlum 2003 hadisələri. Onun siyasi prosesləri qiymətləndirərkən liderdən umacağım, niyə iddialı olduğum məsələlərə gələn də o məsələlər təbii ki üzərinə biz gələcəyik sualların içində. Genel olarak mən bu siyasi prosesə necə fəallaşdım, necə partiya rəhbərinə. Çünki belə bir yanaşma var da. Neçələrdir bir yerdədirlər. Mübarizə aparırlar. Birdən-birə indi rejimlə ən sərt mübarizə apardığı yerdə Əli Kərimliyə başlayıb qarşı çıxmağa. Bir ənənə də var. Hakimiyyət də barmağı olmasa. Niyə qarşı çıxdı? Niyə nə deyir? Əslində nə deyir? Bax, onu bir din, mən ifadə eləmək istəyirəm. Əslində mən niyə qarşı çıxıram? Niyə tənqid edirəm? Niyə elə görünürəm? Niyə məsələn, mən köhnə dostların məsələn, bəziləri, mən çox az hissəsini əlaqəni çözmüşəm. Məsələn, istəyirəm ki, yenidən bu şeylər olmasın. Amma onu bir əsaslandırım. Yəni, onun niyəsini istəyirəm, əsaslandırım. Onu əsaslandırmanın ana xətti. Siyasətə mən necə gəlmişəm, xüsusi altını cıza-cıza gəlirəm. Yəni, bu mənada. Və xalq cəbhəsində necə olmuşam? Əli bəylə dostluğumuz, mübarizə yolumuz necə olub? Onu bir xronologiyasını vermək istəyirəm ki, biraz aydınlaşsın. Yəni, bəzən insanlar fərqli pəncərədən baxın məsələyə münasibət. Məsələn, mən Razun Ulayevlə eyniləşdirirlər və yaxud... Onlara, Sahib bəy, o suallar ətrafında dedikcə gələcək. Gəl, biz başlayaq, artıq bu məlum oxucu, tamaşaçı sizi bilir. Və bildiyinə görə də bu sualları yağdırıb belə demək mümkündürsə, siz partiya sədri deyilsiniz. Amma, məsələn, partiya sədri qədər deyək ki, suallar gəlib, narahatçılıqla soruşanlar var. O suallara verildikcə cavablar məncə məlum olacaq. Orxan Baxçılı, mən bu sualdan əslində istəyirdim başlayan, bu maraqlı bir sual verib sizə. Sahib bəyə iki sualım var, deyir. Birinci sual ondan ibarətdir ki, Sahib bəy qurultayda qalib gələcəyinə inamını belə ifadə edib. Qalib gələcəyimə hər gün daha çox inanıram, tərəfdarlarım durmadan artır. Şərəfli cəbhəçilər mənə bu böyük etimadı göstərməsələr, silahlı cəbhəçi olaraq fəaliyyətimi davam etdirəcəyəm və bundan qürur duyacağım. Bugün isə nə siyasi xadim kimi, nə də ki, silahlı cəbhəçi kimi fəaliyyət demək olar ki, yoxdur. Bunun səbəbi nədir? Axı, özü söyləmişdi ki, mən sədri seçilməsəm, silahlı cəbhəsi kimi fəaliyyət göstərəcəm və bununla qürur duyacaq. Bugünkü fəaliyyətini qürur verici hesab edirəm. İkinci sualım bundan ibarətdir ki, Milli Şura özürlüyündən kənarlaşdırılmasına münasibət bildirərək qeyd edib ki, bu qərarı referendumdan sonra geniş şərh edəcək. Eforik dönəmdir. Prosesin bir mərhələsi bitsin, ayırmalar olsun, soyuq başla müzakirələr edərik. Ölkəmdə açılımların olması üçün siyasət ölkəyə qayıtmalıdır. Siz deyirsiniz. İmitasiyaya qayıtmamalıdır. Ondan bir üst mərhələyə atlaya bilib dövlətin və cəmiyyətin potensialından istifadə etməliyik. Hələr isə tezdir. Referendumdan sonra geniş açıqlama verəcəm. Ölkənin siyasi həyatının daha da aydınlaşması mümkün olacaq. Başıma və başımıza dirənənləri tanıtacam sizə söyləmişdi. Qeyd etdiyi siyasi ayrılmalar baş verdi mi? Və bir də söyləmişdi ki, referendumdan sonra başıma və başımıza dirənənləri tanıdacaq. Buyurun, o şəxsləri tanıdın və necə dirəniblər bunu da söyləyin ki, xalq da həqiqətləri bilsin. Mən şəxsən bu açıqlamayla indi tanışam. Bu müsahibə həm də odur mu? Başınıza dirənənləri mi açmaq istəyirsiniz? Siyasət ölkəyə qayıtmalıdır altını orada xüsusi cızmışam. Siyasət ölkəyə hələ tam qayıtmıyor. Hələ imitasiya prosesində də qayıtmıyor. Yəni, hükümət çox ciddi yanlış yola girdi. Hükümət fikirləşdi ki, neft pulları var, siyasi təşkilatları sıradan çıxardım, heç bir alternativ qalmasın, bitsin bu məsələ. Və siyasətin bütün elementlərini qadağan elədi. Pul tükənib,
mütləq cəmiyyət idarə eləmək üçün siyasət lazımdır, ağıl lazımdır, sistem qurmaq lazımdır. Sistem qurmaq üçün siyasət qayıtmalıdır, yəni bu şərtdir. Siyaset proses başlamalıdır. Pul tükənibsə deyil, siyaset qayıtmalıdır da. Təbii, təbii yəni. Əvvəl böyük neft pulları hesabına loyallıq da satın alınırdı. İndi hökumətdə hər kəs danışacaq. Ciddi parlamentdə görmüşsünüz, çat verir. Siyavuş Novruzov məcbur olur ki, göz ağarsın komandaya. Nə deməkdir? Komanda dəyişməlidir. Parlamentə göz ağardır. Nə tələbdir? Amma tutaq ki, bir Aqil Abbas onu bir formada ifadə edir. Hökumətin ciddi mediyaya pul verdiyi media qurumları var idi. Kifayət qədər azad yazarları da ora əmək haqqına görə cəlb eləyə bilmişdilər. Hamısı narazıdır. Hamı sistem tələb eləyir, sistem dəyişsin. Hamı tələb eləyir, hamının problemidir. Ümumiyyətlə, elə hökumətin öz önündə, məmurların öz önündə, orta məmur təbəqəsi deyir ki, pul qutarıb, indi bizim əlimizdəkiləri satdıracaqlar. Ona görə sistem dəyişib, legallaşma geçsin falan falan. Hər kəsin bir tələbidir. Bu mənada siyasət qayıtmalıdır. Siyasət hələ tam qayıtmayıb, ona görə başımıza və başıma dirənənləri ümumi sistem problemi adlandıraraq, amma ümumi siyasət qaydanda artıq onlar ciddi mani olmağa başlayır, təbii ki, onların adı tam çılpaqlığı ilə açılacaq. Bilirsiniz, çox belə bir yanaşmalar var, məsələn, bəzi tabuları qıram sonra. Siyasətin bir üstünə gəlmişsinizsə, məhbus həyatı yaşamışsınızsa, dəfələrlə məhkum olunmuşsunuzsa, iki dəfə deputatlığa namizəd olmuşsunuzsa, seçilədə ciddi nəticələr göstərmişsinizsə, hökumət təbii ki, hökumət adamları səndən hansı formada ünsiyyətdə olacaq. Məsələn, siyasi məhbus olmuşsunuz. Kimləri görməmişsiniz ki, kimlərlə söhbət eləməmişsiniz ki, siyasətdə kimsə durub desə ki, mən hökumət adamı ilə və ya mənə hansısa təklif olmayıb falan, bunlar nağıldır, qeyri-ciddi söhbətlərdir. Cəmiyyəti aldatmaq lazım deyil. Cəmiyyəti arxanca aparmaq istəyirsənsə, iş növbədə səmimi olacaqsın. Görüşürsən, söhbət edirsən, təkliflər də olur. Görüşdüyün adama baxır, hansı səviyyənin adamıdır, nə istəyir, necə adamdır, alverçidir mi, məsələyə makler kimi baxır mı, dəyərləri, düşüncələri görməzdən mi gəlir, elə səni, elə pulunu verir, səni almaq mı istəyir? Çələsində təbii ki, cavabını əvvəldən verib öz şəxsiyyətə hörmət edirsən. Amma bilirsiniz, bəzən milli şey, məsələni qaldırırlar da, falan millətçiliyə meyillidir falan siyasətdə falan. Mən əslində millətçi deyiləm. Mən ona görə millətçiyəm ki, mən uşağımı çox istəyirəm. Yalandan deyə bilmərəm ki, uşaqlarımı millətimdən çox istəyirəm. Qeyri-səmim olar. Mən uşaqlarımı daha çox istəyirəm. Amma mən özüm bir var dövlət saxlayıb o uşaqlarımı gələcəkdə xoşbəxt eləmək, onlara qalan pul, təhsilsiz olsalar, sistemsiz olsalar, onu xoşbəxt eləməyəcək. Amma bir sistem qurulsa, xidmət edən sistem, səhiyyəsi ilə, təhsili ilə, bütün parametrlərlə. Mən bilirəm ki, mənim evladımın gələcəyi yaxşı olacaq. Bu mənada o sistem də bu ölkə üçün qurulmalıdır. Deməli, ölkəm üçün istəyirəm. O halda bu millət üçün onu istəyirəmsə, tamam, o mənada millətçiyəm. Amma bütün hallarda səmimi olaraq biz sistemi niyə istəyirik? İstəyirik ki, rahat yaşaya, xoşbəxt yaşaya, problemsiz yaşaya. Bu mənada mən millətçiyəm də deyib qışqırmıram. Amma milli mənafi deyərək o dövlət məmuru ilə söhbət eləyəndə bunu qabardıram. Məsələn, şəxsi problemi qabarsa, deyərək şəxsi problemi nə qədərdir, onu həll eləyək, problemin həll olunsun. Bu mənada deyirəm ki, qardaş, bu milləti, bu cəmiyyəti bu dəyişmək lazımdır. Fərqli sistem qurmaq lazımdır. Bu mənada təbii ki, o hökumət adamları ilə danışanda, baxırsan özü... Danışıqlarımız mı gedir hökumət adamlarından? Yəni, yox, danışıqlarımız gedir demək doğru deyildi. Yəni, müxtəlif hallarda rastlaşa bilərsən. Məsələn, savadlı adamlar olur da, məsələn, seçki vaxtı bir referendumda bir avtomobil məni izləyirdi. Getmişdik bir dostumuzla oturmuşdu onların ofisində. Bir də ofisin başqa bir işçisi gəldi ki, Şəkidə, Sahib mənim arxasıyca avtomobil gəzir. Yəni, o adam da məşhur adamdır Şəkidə, Nəsib müəllim, növbər olub, neftə bazarının direktor olub. Məsələn, 4-5 ay qabaq Azərbaycan saatında danışıb bu adam. Təcrübəli adamdır. Məsələn, mən o ara bir görüşürük, mən onun təcrübəsindən suallar verirəm, söhbətimiz tutur. Maşın bizi izləyir, əl çəkmir maşın.
O da çıxıb dedi ki, ya qardaş, nə istəyirsiniz? Mən də oradan çıxandan sonra bir də yenə arxamca gələndə referendum günüdür. Orada bir mübahisə yarandı. Sonra dedilər ki, rəis sən çağırır. Getdi məsələn Şəkirin polis rəisi. Bakı Dövlət Universitetində hüquqdan dərs deyib. Sabunçuda da Nardaran sabunçu ərazisidir. Bəli, bəli. Sabunçu ərazisidir də Nardaran səfir əmrəmsə. Orada əməliyyat üzrə rəis müavini olur. Adam kifayət edən təcrübəli adamdır. Tamam, hakimiyyətə, dövlətə bağlıdır. Amma ciddi təcrübəsi var. Ən azı Bakı dövlətdə hüquqdan dərs deyib. Nardaran kimi ciddi cəmiyyət üçün problemli sahədə əməliyyatlara rəhbərlik edib. Şəki kimi rayonda da indi polis rəisidir. Təbii ki, mən onunla oturub cəmiyyət problemi, sistem problemi, savadlı adamdırsa, həssasiyyəti var, bir də məsuliyyəti var Şəki kimi rayonda. Söhbət eləyəcəm, səmimi danışacağam, sistem problemini müzakirə eləyəcəm. Amma onun mövqeyi öz yerində, mənim mövqeyim öz yerində. Hökumət adamları ilə danışmaq deyəndə, əgər hökumət adamı nəzərdə tutursa ki, belə danışıqdır bu, bu danışıqdır, amma yəni belə bu şəkildə, fərqli adamlarla da ola bilər, söhbət edirsən, amma əsas məqsəd nədir? Biz istəyirik ki, ölkədə siyasi açılımlar olsun, siyasət qayıtsın ölkəyə. Ölkəmizin ciddi problemi var. İndi nədir fikriniz? Siz partiya mı? Partiya mı? Deyəsən, elə suallar da var ya. Partiya mı olacaqsınız? Ən əvvəl məsələyə ona görə mən bu kompleks... Cəfər Şərbətov soruşur, siz yeni bir müxalifət partiyası yaratmaq istəyərsiniz. Bax, hər dəfə onda mən bu, məcburam, o özümün bir xronologiyası var, onu əvvəldən başlamışam, onu bayaq dayandığım yerdən gəlirəm, bu sualda onun içində ifadə olunacaq. Mən Şəkidə bu təşkilatlanmanı falan qurduqdan sonra 2005-ci ildə mən deputatlığa namizəd oldum. Və seçkilərdə hər kəs bilir ki, mən seçkilərdə qalib gəldim, amma seçkilərə bir gün qalmış, mən avtoqəzaya düşdüm məmmalı şəkildə. Və mən seçkidə demək olar koma vəziyyətində oldum. Və ona baxmayaraq mənim əlimdə 20-dən çox uduş protokolu var məntəqənin. Çox yada adamları qorxuzdular falan, ciddi problemlər oldu. Nəysə, sözüm onda yox. Mən 7-8 ayda dəmirdə yatdım qolumda falan. Mənim işimi məhkəməyə verən olmadı. Yəni, mən azadlıq o zamanki azadlıq blokunun namizədiydi. Məsələn, bizim partiya, Azərbaycan Demokrat Partiyası, Müsavat Partiyası o bloku yaratmışdıq. Hər kəsin işi o məhkəmə seyləri predmeti oldu. Sonra məhkəməsini getdilər. Bircə mənim işim getmədi. Niyə sonra maraqlı? Çünki mənim işimlə maraqlanmalı olmadı sadəcə. Niyə səbəb nə idi? Yəni maraqlanmadılar. Sadəcə bircə mənim işim getmədi. Hamının işi getdi bircə. Bəli, bəli, bəli. Bircə mənim işim getdi. Və sonra soruşdunuz mu partiya sədrindən və ya Azadlıq blokunun rəhbərlərindən ki, qardaşlar niyə belədirsiniz? Təbii ki, soruşdum, amma gəlmək istədiyim məsələ odur. İlkin bir xəyal qırıqlığı yaşadım və 2000 ayağa durandan sonra 2006-dan o Mingəçevirdən də sual verirdi. Hə. Mən kredit götürdüm, mən onu hələ də saxlayıram, hansı bayilərdən götürmüşəm, rəhmətli atamın adına, anamın adına, öz adıma, 80-90 min civarında kredit hiss etsə mən onu yatırdım, biz Narmobile'ın distribütörlüyünü almışdı bizim bir dostlar, onlarla birlikdə dealerlik falan. Mingəçevir şəhərində 4 mağazin, orada Region TV-də onun reklamı gedirdi, biz orada sistem qurmuşduq. Məsələn, mən bu biznes həyatını yaşadım, böhranlar və dövlət nə etməlidir sahibkarı qorumaq üçün? Daha müfəssəl bilgilərim var, məsələn, daha müfəssəl təkliflərim var. Əslində, bunu yaşaya-yaşaya siyasətdə ola-ola bir də bu problemləri birə-bir yaşadım. Mən o zaman getdim biznesə və 2008 böhranında mən yaxşı bir sistem qurmuşduq, bahlar vasitəsində istehlak krediti olurdu. Yəni, biznes fəaliyyətimiz hər zaman davam edir. Bəli, qısa fasilələrindən bəli, bəli. Və 2008-ci ildə çox ciddi bilirsiniz, biraz da aralanmamıza səbəb nə oldu? 2006-cı ildə artıq mən baxdım ki, 2005 uğursuzluğundan sonra müxalifətin,
cəmiyyətdə belə bir fikir yayğındır ki, bu ənənəvi müxalifət heç bir iş görənmir. Bunlar siyasi səhnədən çəkilməlidirlər. Daha yeni bir liberal xətt ortaya çıxmışdı, xatırlayırsınız, dalğa var idi. Alma qəzetinin ətrafında gənclər toplanmışdılar. Onların kifayət qədər tənqidi yanaşması var idi. Qərbin liberal dəyərlərini daha üst plana çıxarma, bu yöndə fəaliyyətlər və s. Belə bir strukturlar var idi. Biraz da siyasətdən çəkilib onlara, onlar bir şeylər yəqin bilirlər, eləyərlər. Biraz da o fikriyle demək olar siyasətdən tamamen çəkilib bu biznes fəaliyyətlərlə məşğul oldum. Bir 3 il 2008-də Kərimli zəng elədi Əli bəy. Ağırdı proses, bilirsən durumu, qayıtmalısan, təşkilatı bərpa eləməliyik. O zaman bilirsiniz ki, ümumiyyətlə 2005-dən 2008-ə kimi bu 3 il ərzində ümumiyyətlə hökumət konkret siyasi partiyaları tamamen dondurmuşdur. Daha dondurmuş haşırıydı. Bəli, bəli, fərqli. Və bu Facebook-a gəl. Əli bəy deyir. Əli bəy, Facebook-a gətirən nə oldu? Bəli, bəli, bəli.